aləmin xaric etsin. İmkanı var ki, prezident olsun. Var mı imkanı sizcə real olaraq? Məsəl üçün, Obama deyir ki, o qabiliyyətli deyil. Yəni, Barack Obama, ex-prezident deyir ki, mən onu tanıyıram, potensialına bələdəm, o qədər də səriştəli deyil bu sahədə. Trump onu müəyyən qədər aşağılamağa çalışır. Amma gəldiyi gündən yığdığı yanələr də az məbləğ deyil və bu onun şanslarını Trump qarşısında yüksəldəcək mi, Qabil bəy? Obama qabiliyyətli adamıydı. Obamanı həmişə iclaslarda aşağılayırdı bu xanım. Özünün parlaq çıxışları ilə Obamanı diz çöktürürdü. İndi bu yaddaşında murdar şeylər qarmış qaradərli gələ bu xanımın ünvanına danışır. Ayıb olsun sənə. Bu qadın ilk vise prezidentdir, bəli. Səni isə qaradərli olduğuna görə seçdilər və çox böyük səhvə yol verdilər və Amerikanın geriləməsi dövrü ondan sonra başladı. İndi mən demirəm, mütləq bu seçiləcək, amma indi mən nələri hesablayıram, nəyi nəzərə alıram? Birincisi, qadınlar məsələsi var. Qadınlar hər halda Amerikada gender məsələsi ciddi məsələdir. Qadınlar kəmaliyyə səs verə bilərlər. Hamısı yox, 60%-dən çoxu Kamilə xaricə səs verə bilərlər. Amerikada əhalinin yarıdan çoxu qaradərlidir. Yarıdan çoxu, 60%-i. Bu 60%-ın hələ qadınlarını qoyuram bir tərəfə. Kişilərinin hamısı Kamaliyə səs verəcək. Kamala Harris-də səs verəcək. Yəni, elektoral baza etibarilə Kamala Harris'in Amerikadakı elektoral bazası daha möhkəm, daha etibarlı və sadəcə daha çoxdur. İndi bu məsələnin bir tərəfidir. Əsas məsələ ondan ibarətdir ki, bu başıboş Trump-la debata girməlidir. Debata girməlidir. Debatda onu yerdən yerə vurmağı bacarmalıdır. Çünki o savadsız bir adamdır, siyasətdən uzaq bir adamdır. Sən isə siyasətin içində, hüquq elminin içində böyüyübsən, Kemalə. Mən əminəm ki, sən türk qızısan. Sən onu televiziya debatında o günə salmalısan ki, onun şalvarının hər yerindən su axmalıdır. Sən bunu mütləq etməlisən. Çünki sənin keçmişin, çəkdiyin əzablar bunu tələb edir.